128 ildən sonra Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyevin və Qüdrətli Azərbaycan ordusunun rəşadəti sayəsində biz yenidən Qarabağa, Şuşaya, Ağdama, Füzuliyə, Laçına və digər rayonlarımıza qayıtdıq. Qayıtdıq və bir neçə aydan sonra bu rayonlarda Novruz tonqallarını yandırdıq. Bu sevinci işğalın azad edilən ərazilərdə, xüsusən də Şuşada qalan tonqalları biz çoxdan gözləyirdik. Çünki Şuşada Novruz tonqalının yandırılması bizim üçün yalnız bayram deyil. Bu, milli qürur, mənlik, şərəf və ləyaqət məsələsidir. Çox şükür ki, biz bu sevinci yaşadıq. Özü də öz gücümüz, canımız, qanımız bahasına. Odur ki, Ali Başkomandarın bayram tonqalını məhz Şuşada yandırması, məhz Şuşadan Azərbaycan xalqını təbrik etməsi, məhz Şuşadan düşmənə və onun havadarlarına kifayət qədər sərt və açıq mesajlar verməsi sıradan bir hadisə deyildi. Bu, tarixdir. Dövlətimizin və xalqımızın həyatına qızıl hərflərlə yazılan bir tarix. Bugün müasir tariximizdə baş verənləri təhlil etmək üçün əsas məsələ toxuşu olsun da yenidən bir yerdəyik. Hər vaxtınız xeyir. Mövzuyla bağlı studiya dəvət etdiyimiz qonaqları təqdim etmək istərdim. Bizim qonaqlarımız Milli Məclisin deputatları Cavanşir Feyziyev, Ceyhun Məmmədov və akademik Kemal Abdullah. Hörmətli qonaqlar, hər birinizi salamlayırıq, hər birinizi təbrik edirik. Novruz bayramımız mübarək, amma bu bayram tam fərqli bir bayramdır. Çünki bu bayramı biz artıq Şuşada qeyd edirik. Bu bayramı biz artıq işğaldan azad olunmuş ərazilərimizdə qeyd edirik. Novruz tonqalımızı Şuşada yandırırıq. Və təbii ki, biz bu günü çoxdan gözləyirdik. İlk növbədə Ulu Öndər Heydər Əliyev. O, bir neçə dəvə öz çıxışında gün gələcək bu bayramları, xüsusən də Novruz bayramını biz işğaldan azad olunmuş ərazilərdə qeyd edəcəyik, deyirdi. Və mən təklif edərdim, öncə elə həmin statla başlayaq, daha sonra studiyaya qayıdıb söhbətimizə başlayaq. Buyurun. Gün öcə olacaq ki, bu Novruz bayramını bir dəfə Şuşada keçirdəcəyik. O birisi Laçında, o birisi Kəlbəcərdə, o birisi Ağdamda, o birisi Füzulidə, o birisi Cəbrəldə, Lənkilanda, bu Baxlıda. Mən buna inanıram, əminəm ki, belə də olacaqdır. Və belə də oldu. Bugün biz tarixi hadisəyə şahidlik etdik. Cənab Prezident Ali Başkomandan Novruz tonqalını Şuşada yandırdı. Gəlin, həmin o tarixi görüntüləri bir daha izləyək. Buyurun. Tonqalımız gür yansın. Ümumiyyətlə, bu hadisənin həm siyasi, həm tarixi, elə iqtisadi, sosial bir neçə aspektdən önəmli tərəfləri var və biz bugün studiyamızda həmin tərəfləri birgə müzakirə edəcəyik. Amma Kemal müəllim, mən istərdim sizdən başlayaq. Bu hadisənin mənəvi tərəfinə gəlin toxunaq. Bu xalqın genetik kodunda qalacaq önəmli məqamına birgə nəzər salaq. Buyurun. Çox doğru olaraq biz bu verilişimizi Ulu Öndərlə başladıq. Çünki onun o hüzünlü səsində, onun o belə qəhərli səsində ki, inamını bildirirdi, bütün millət də ona qulaq asırdı. Hətta mən deyərim, yanğılı səsində. Yanğılı səsində. Bax, uzaq görən siyasətçi budur da. Biz deyəndə ki, Ulu Öndər uzaq görən siyasət yeridirdi. Azərbaycanın gələcəyini öz siyasətinin ən əsas aparıcı hissəsinə döndərmişdi. Bunu nəzərdə tuturuq biz deyəndə ki, Heydər Əliyev nəhəng və dahi bir şəxsiyyətdir. Gör, neçə il əvvəldən o inanırdı ki, belə bir gün gələcək. Və o günün gəlməyini Prezidentimiz Müzəffər Öndər, Ulu Öndərlə yanaşı, ona Müzəffər Öndər sözləri yaraşır mənim aləmimdə. Müzəffər Öndər İlham Əliyev Şuşada tonqal yandırmaqla, əzizləri ilə bir yerdə, Mehriban xanımla bir yerdə o tonqalı yandırmaqla sübut etdi ki, onun ulu sələfinin işləri hədər deyil, o işlər son dərəcə nizamlı, son dərəcə doğru, dürüst, sistemli şəkildə bu gün həyata keçirilir. Baxın, biz hamımız yəqin bilirik ki, çox adam da yəqin bilir ki,
adeten Prezident İlham Əliyev öz bayram təbrikini, Noruz təbrikini Qız Qalasının yanında Bəli. Xalqa müraciət edərdi. Bax, mən həmən o Şuşada Cıdır düzündəki o tonqalın yandırılmasını Qız Qalasından Şuşaya dək. Bu görüntüləri dəfələrlə dönə-dönə izləməyə dəyər. Bəli. Qız Qalasından Şuşaya dək. Belə bir ad, bu adla adlandırardım. Yəni Azərbaycanın ürəyi Qız Qalasından Şuşaya yönəldi və orada döyündü. Və o tonqal orada yandı. Bu bizim adət-ənənəmizdir. Noruz bayramı ilə əlaqədar. Orada biz səməni modelini də görürük. Bütün bunlar hamısı onu göstərir ki... Elə bir yerdə quraşdırılıb ki, hətta İrəvandan belə görsəniz. Bəli, bəli. Həmin o səməni. Bəli. Elə bir məqama gəldi, çatdıq ki, arzularımız yerdə yetdi. Bir şey arzulamaq olar ki, Azərbaycan... bir şey arzulamaq olar ki, bütün Azərbaycan xalqı həmən qələbə ovqatını, həmən o Şuşanın alınması, Qarabağ zəfərinin ovqatını birinci gündə olduğu kimi həmişə yaşatsın. O birinci günün ovqatı çox böyük şeydir. Bəli. Çox böyük energiyadır. O energiyanı öz içindən heç zaman buraxmasın. Bax, xalqımızın o mənəvi ruhunda, o mənəvi kodlarında o hər hansı bir zəfər, hər hansı bir... Biz özümüzə aid olmayan heç nə istəmirik. Biz deyirik ki, bizimki bizimki olsun. Və onu da cənab prezident bu xalqa bəxş elədi. Ordumuz, gənc əskərlərimiz bu xalqa bəxş elədi. Və mən inanıram ki, bu prezidentin də dediyi kimi biz hazırlıqlı gəldik. Biz elə-belə gəlmədik ki, sabah gedək, o bir gün yenidən gələk. Biz bir dəfəlik gəldik. Artıq Qarabağ problemi Azərbaycan xalqı üçün və digər xalqlar üçün bir dəfəlik həll edilmiş sayıla bilər. Təbriklər. Əlbəttə, təbriklər və Kamal müəllim, biz gənclər siyasətinə toxunacağıq. Bir mənalı şəkildə demək olar ki, 44 günlük vətən müharibəsindən sonra yeni bir xalq doğuldu. Bugün cənab prezidentin atdığı hər bir addım həmin xalqın öz ayaqları üzərində daha da möhkəm durması, o həmrəyliyin, o birliyin daha da möhkəmlənməsinə hesablanıb. Bunu bir mənalı şəkildə söyləmək olar. Siz gənclər deyirsiniz, mən sizə bir şey deyim. Adətən biz alışmışıq ki, yəqin mənim həmkarlarım da burada iştirak edənlər də dəstəkləyər, alışmışıq ki, adətən siyasi liderləri, yaşlı nəslin nümayəndələri ya dəstəkləyər, münasibət bilir. Bugün İlham Əliyevi sevənlərin içində Azərbaycan gəncləri xüsusilə seçilir. Mən tələbələrin, gənclərin arasındayam. Mən görürəm ki, onların bizim prezidentimizə münasibəti, Mehriban xanıma münasibəti bu bir övlad münasibəti kimidir. Bu bir böyüyə, atıya, ümumiyyətlə inandığın, sevdiyin və pərəstiş etdiyin bir insana münasibət kimidir. Bu çox qiymətlidir. Mən kəlamam, niyə bu məqama toxundum? Bax, bu kadrları bütün Azərbaycan xalqı izləyir. Dünya Azərbaycanlıları izləyir. Bax, bu kadrların verdiyi ruhda formalaşan Azərbaycan gəncliyi hansı ruhda böyüyəcək? Necə olacaq? Bəli, doğrudur. Bax, ona hesablanmış addımdır. Bəli. Sözün həqiqi mənasında. Və əlbəttə ki, cənab prezidentin məhz Şuşada, Cıdır düzündə, tonqalın yanında dediyi, toxunduğu önəmli məqamlar, Novruz tonqalı, Novruz bayramında səsləndirdiyi mühüm mesajlar. İstərdik, gəlin həmin məqamlara toxunaq və dövlət başçısının çıxışından bir hissəyə baxaq, daha sonra studiyaya qayıdıb söhbəti mən sizə verəcəm. Cavanşir müəllim, buyurun. Bu il Novruz bayramını biz Şuşada, Cıdır düzündə qeyd edirik. Bu tarixi hadisədir. 2004-cü ildən başlayaraq hər il mən Azərbaycan xalqını Novruz bayramı ilə təbrik edərkən deyirdim ki, biz öz doğma torpaqlarımıza qayıdacaq. Deyirdim ki, biz ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyik. Deyirdim ki, biz Novruz bayramını bizim Qarabağ torpağımızda işğaldan sonra, torpaqlar azad olunandan sonra qeyd edəcəyik. Və bugün gəldi. Bugün biz Novruz bayramını bizim qədim şəhərimiz olan, Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşada qeyd edirik. Bu tarixi hadisədir, bu böyük xoşbəxtlikdir. Allah Azərbaycan xalqının dualarını eşitdi. Hər il Novruz bayramı ərəfəsində hamımız yəqin ki, fikirləşirdik, bir-birimizə deyirdik ki, inşallah gələn il Novruz bayramını Qarabağda qeyd edəcək. Gələn il Novruz bayramını Şuşada qeyd edəcək və bu gün gəldi.
28 ildən sonra biz Şuşaya qayıtdıq. Novruz bayramını Cıdır düzündə qeyd edirik. Tarixi ədaləti bərpa etmişik. Bəli, Cavanşir müəllim, bu tonqal həm də Azərbaycan xalqının gücünü göstərir, həm rəyliyi, birliyi göstərir və bu tonqal həm də tarixi ədalətin bərpasıdır. Amma eyni zamanda bu tonqal müəyyən xarici dairələrə də açıq mesajdır. Hansı mesajları verir? Nə deyir sizdən işləyik? Şübhəsiz, əlbəttə bu dəfə Novruz bayramının gəlişinin Qarabağdan başlaması bir rəmzi məna daşıyır. Bahar bizim torpağımıza bu dəfə Qarabağdan öz qədəmlərini qoyur və ölkəmizə bahar gəlir. Cənab Prezidentin, hörmətli Kemal müəllim dediyi kimi, adət elədiyimiz şəkildə Qız Qalasının qarşısında yandırdığı bu tonqal bu dəfə Qarabağda yandırılıb, Şuşada yandırılıb və mən fürsətdən istifadə edərək bütün tamaşaçılarımızı da, sizin şəxsinizdə bütün Azərbaycan televiziyası əməkdaşlarını da Novruz bayramı münasibətlə təbrik edirəm. Təşəkkür edirəm. Novruz bayramı özü min illərdən keçib gəlmiş tarixi bir ənənəmizdir. Azərbaycan xalqının qan yaddaşına hopmuş bir ənənədir. Və bu ənənəni tarixi torpaqlarımızda təkrar etmək, dirçəltmək Cənab Prezidentin bu dəfəki səfərində doğrudan da Azərbaycan xalqının öz torpağına, öz tarixinə nə qədər sədaqətli və sadiq olduğunun göstəricisidir. Cənab Prezident öz çıxışında dediyi kimi, ilk gündən bugünə qədər həmişə bütün çıxışlarda Cənab Prezident bildirmiş ki, biz o torpaqlara qayıdacaq və əslində bütün Azərbaycan xalqında da belə bir inam vardı ki, biz o torpaqlarımıza mütləq qayıdacaq və bu tonqalın bu dəfə Şuşada yandırılması Azərbaycanın öz bütövlüyünü təmin etməsi, öz ərazi bütövlüyü ilə bərabər həm də mənəvi bütövlüyünü tapması deməkdir. Bu, doğrudan da belə möhtəşəm bir mənzərənin fonunda Novruz tonqalının yandırılması heç zaman yaddan çıxmayacaq bir mənzərədir. Və bu mənzərəyə fərqi yoxdur. Sözün əqli mənasından yeni bir tarix yazılır. Bəli, bu fərqi yoxdur. Azərbaycanda bu mənzərəyə tamaşa etmək və ya dünyanın hər hansı bir ölkəsində yaşayan Azərbaycanlı bu mənzərəni gördükdən sonra Azərbaycanı unutmaq və ya Azərbaycana gəlməmək və yaxud uzaqda yaşayıb Azərbaycanı düşünməmək mümkün deyil. Yəni, Cavanşir müəllim, siz Avropa cəmiyyətini kifayə qədər yaxşı tanıyırsınız. Bax, mənə olduqca doğrudan çox maraqlıdır, çünki Avropa psixologiyasını yaxşı bilirsiniz. Avropada oturub, ermənilərə hələ də dəstək duran, hələ də havadarlıq edən o məlum dairələr, bax, bu hadisəni, bu tədbiri, bu tonqalı, bu görüntüləri görəndə hansı hisslər keçirir, nə düşünür? Mənə elə gəlir ki, əslində mən belə hesab edirəm ki, bütün bu 30 il ərzində ermənilərin işğalçılıq siyasətini dəstəkləyən Avropalılar bu mənzərəni görəndə utanmalıdırlar. Əgər onlarda utanan sifət varsa, təbii ki. Amma heç bir Avropalı Azərbaycanlının bu mənzərədən hiss etdiyi hissiyatları yaşaya bilməz. Çünki bu bizimdir. Bu bizim üçün doğum olan bir ənənədir və bizim torpaqlarımızda baş verir. Ona görə biz bütün dünyaya bəyan etmişdik ki, torpaqlar bizimdir və biz öz torpaqlarımızı istənilən yolla əldə edəcəyik. Və Cənab Prezident də bunu mümkün etdi. Və Qarabağı Azərbaycan xalqına qaytardı. Və bugün həmin tonqalı ölkə başçısı Şuşada yandırmaqla Azərbaycan xalqına sadəcə demək olar ki, xalq qarşısında verdiyi vədi yerinə yetirdiyini bir daha subut etdi. Sözlə əməlin vəhdəti. Söz və əməlin, bəli, nəticəsi. Və təbii ki, müharibə başa çatıb, amma Ceyhun müəllim, ideoloji savaş davam edir, ideoloji müharibə davam edir və tam əminliklə söyləmək olar ki, bu ideoloji savaşda Azərbaycan prezidentinin elə erməri dığalarda növbəti zərbəsidir, növbəti silləsidir və bu eyni zamanda bir görkdür. Məlum o yanlara, Şuşadan Paşinyanı, hansı ki cıdır düzündə yallı gedirdi, sarxoş vəziyyətdə ki, ay bədbəxt haylar, bayramı bax belə eləyərlər, bayramı bax bu cür təşkil eləyərlər və bayramı o adam, o lider edə bilər ki, onun mənəvi haqqı çatır. Bugün Azərbaycan prezidentinin o tonqalı yandırmağa, o bayramı keçirməyə, cıdır düzündə Azərbaycan xalqına mesaj verməyə sözün əqi mənasında mənəvi haqqı çatır. Çünki sözün əqi mənasında biz Müzəffər Ali Başkomandanı görürük. O Ali Başkomandanı ki, torpaqları öz xalqına,
sahib olduğu xalqa qaytardı. İstərdik, bax, sırf ideoloji savaş baxımından, informasiya savaşı baxımından bugünkü hadisənin əhəmiyyətinə sizin fikirlərinizi eşidək. Bəli, siz çox yaxşı qeyd etdiniz. Müharibə bitib, amma mübarizə davam edir. Bugün biz bu informasiya müharibəsini açıq hiss edirik. Ermənilər yenə də bu müharibə ilə bağlı müəyyən cəhdlər edirlər. Və biz də bu prosesə hazır olmalıyıq. Və bugün cənab prezident həm çıxışlarında, həm səfərlərində bu məsələ ilə bağlı çox ciddi mesajları verdi. Yəni, burada bir çox məqamlar var idi ki, indi bugün hamımıza məlum olduğu kimi Ermənistanın müəyyən siyasi liderləri yenidən biz mübarizə aparacaq, yenidən torpaqlarımızı qaytaracaq. Sarkisyan, Köçəryan, bəli, Köçəryanın son müsahibələri və eyni zamanda Sarkisyanın o bir neçə gün bundan əvvəlki müsahibəsi. Bu onlara birbaşa mesajdır ki, və orada da cənab prezident qeyd etdi ki, biz heç zaman sizin yenidən baş qaldırmağınıza imkan verməyəcək. Bəli. Yəni, bu bir çox mesajlar var idi. Yəni, bu məsələ bitibdir və bu torpaqlar Azərbaycan torpaqlarıdır və biz orada bu bayramı keçirməklə də həm də bir daha buranın tarixi Azərbaycan torpaqları olduğunu xüsusi vurğulayırıq. Bəli. Və burada başqa mesajlar da var ki, Azərbaycan xalqının heç zaman öz dədə-baba torpaqlarından çıxmayacağını bildirir. Bir mənalı, yəni cənab prezident onu qeyd etdi. Şuşanı kim tikib? Ümumiyyətlə, Şuşa hansı dövrdə tikilib? İndi düzdür, ermənilər müxtəlif mənbələrdə xaricdə təbliğat aparırlar. Şuşa bir dəfə də cənab prezident maşınla, avtomobillə hərəkət edərkən bu məsələni qeyd etdi ki, adı da dəyişib Şuşa qoyublar. Bu Şuşadır. Bəli. Tarixi Azərbaycan şəhəridir və Azərbaycan da bu şəhəri bərpa edəcək, onun tarixliyini qoruyacaq və burada bir çox məqamlar var ki, bu xüsusi qeyd edilməlidir ki, cənab prezident çıxışında onu vurguladı ki, bu müddətdə bu insanlar orada bir daşı bir daşın üzərinə qoymayıblar. Yəni, ancaq dağıdıblar və bu şəhərin tarixliyini məhv ediblər və bu səfərlə də bir daha biz onu göstəririk ki, biz bir neçə ay keçəndən sonra biz artıq başladıq təmir bərpa işlərinə, öz də çox sürətlə gedir. Amma burada bu informasiya müharibəsi ilə bağlı da biz onu da qeyd etməliyik ki, biz bu prosesə çox ciddi hazırlaşmalıyıq. Ümumiyyətlə, ölkə səviyyəsində bu gedir, yəni bizim cənab prezidentin rəhbərliyinə, amma növbəti dalğaların gəlməsi, növbəti addımların atılmasını biz müşahidə edə bilərik. Yəni, bugün biz post-konflikt dövrünü yaşayırıq, yeni strategiyalar üzərində işləyirik və prosesdə hər birimiz aktiv olmalıyıq və orada cənab prezident onu çox xüsusi vurguladı ki, biz bir yerdə çalışmalıq. Bəli. Yəni, Azərbaycan xalqı bu müharibə dövründə olan birliyi, həmrəliyi qorumalıdır. Yəni, bugün də bu informasiya müharibəsində və xaricdən oturub bəzi Azərbaycana dil uzadan insanlar var ki, hansı ki onlar o millilikdən, Azərbaycan xalqının maraqlarından tamamilə uzaqdır və bugün müxtəlif fikirlər əli sürürlər. Amma reallıq ondan ibarət ki, biz öz qələbəmizi təmin etmişik və bugün Novruz, bəli, Cavanşir müəllim, Kamal müəllim qeyd etdi, bizə Qarabağdan gəlir. Biz qədimi İçəri şəhərdə bunu qeyd edirdik, amma bugün isə qədimi Şuşa şəhərində qeyd edirik və bu bir daha göstərir ki, bu torpaqlar Azərbaycanın torpaqlarıdır. Və bir məsələni də mən qeyd edib fikrimi yekunlaşdırmaq istəyirəm ki, biz işğal vaxtında Şuşaya baxaq, torpaqlarımıza baxaq və bir də Azərbaycan azad etdikdən sonra. Şuşa sanki yenidən doğulub. Ümumiyyətlə, bu ərazilər yenidən doğulub. Həyat yenidən qayıdıb ora. Və cənab prezidentin iki dəfə ora səfər etməsi də bu işə ümumi öz növbəsini verir. Cəmi bir neçə ay keçib. Bəli, keçib və bir məqamda bir dəfə səfəri zamanı orada çay süfrəsi təşkil etdi. Yəni, bizim milli çay süfrəsini biz orada müşahidə etdi. Yəni, cənab prezidentin milli mənəvi dəyərləri xüsusi vurgulaması və bu dəfədə Novruzun orada keçirilməsi onu göstərir ki, Azərbaycan ulu öndərin siyasətinə həm də öz milli mənəvi dəyərlərinə tam sadiqdir. Kamal müəllim, bax, bu səfərin digər bir ideoloji tərəfi var. Biz nəyin şahid olmuşuq dəfələrlə? Azərbaycan xalqının başına çox bəlalar, müsibətlər gəlib, amma unudulub. Və ermənilər nəyin bahasına çalışıblar, bütün mümkün imkanlardan, variantlardan istifadə ediblər ki, nəyin bahasına olursa olsun, xalqın başına gətirilən soyqırım gerçəklikləri, vandalizm haqları unudulsun. Və buna da nail olublar, etiraf edək ki, zaman-zaman. Bax, bugün cənab prezidentin işğaldan azad olmuş ərazilərə şəxsən səfər etməsi, şəxsən həmin o vandalizmin qurbanı olan
fikirlərin önündə dayanaraq çağırış etməsi, dünyanı həmin o vandalizmi, barbarlığı görməyə çağırmasının kökündə də məhz ideoloji amil dayanır. Çünki burada önəmli bir xətt var. Dövlət başçı çalışır ki, nəyin bahasına olursa olsun, həmin o barbarlıq, həmin o vandalizm, həmin o zorakılıq unudulmasın. Bütün dünyanın diqqətini yenidən işğaldan azad olunmuş ərazilərə cəlb edir. Məsələnin bu tərəfindən bağlı fikirlərinizi eşitək. Baxın, Rövşən müəllim, bu Qarabağa gedən yollar cənab prezidentin son dərəcə dəqiq ölçmələrinə görə, ölçüb biçmələrinə görə sistemli şəkildə bütün yollar bir-birini tamamladı. Bəli. İdeoloji yol, diplomatik yol, iqtisadi yol, hərbi gücün artırılması yolu və ən vacibi ölkə daxilində müsbət və bütöv bir əhval ruhiyyənin yaranması istiqamətində. Həmrəlik və birliyin yaranması. Elə bir həmrəlik yarandı ki, biz artıq sanki daxilən hazırdıq bu qələbə. Mən sizə deyim, müharibə başlayan kimi, mən inanırdım ki, bu nə ilə qutaracaq? Yəni, mənim kimi də nə qədər insan. Buna nə əsas verirdi? Bilirsinizmi, bizim prezidentimizin bir üslubu var. Bir iş üslubu var, bir metodu var. Metodu var. Bəli. Çox maraqlıdır ki, o necə deyərlər, o dəqiq bildiyi, inandığı heç bir şey elə belə buraxmır. Bax, biz nəyin şahidi olduq? Bizim prezidentimizin, İlham Əliyevin prezidentliyi dövründə hansı beynəlxalq tədbirdə oldusa, hansı konfransda iştirak etdisə, məsələyə aid olub-olmamağından asılı olmayaraq Dağlıq Qarabağ məsələsini ortaya atdı, qaldırdı və bununla da bütün Azərbaycan xalqı adından dünyaya dəfələrlə bəyan etdi ki, biz bununla barışmayacaq. Yəni, üzr istəyirəm, həmin o problemi unutturmamağa çalışdı. Unutturma, o problemin unutturulmaması ən böyük məsələ idi. Ona görə də biz bu müharibəyə başlayanda və son sözümüzü bu müharibə ilə bağlı deyəndə, dünya sanki buna hazır idi. O bilirdi ki, bu addım atılmalıdır, atılacaqdır. Sadəcə bunun öz vaxtı var. Cənab prezidentin özünün bildiyi bir zaman vaxt var. Çünki burada gələk müxtəlif siyasi istiqamətlər, müxtəlif münasibətlər, ölkələr arası, insanlar arası, liderlər arası münasibətlər öz sözünü deməli idi ki, bizim prezidentimiz elə ölçüb biçdi ki, o sözlə hamısı bir-birini üzvü şəkildə tamamladı. Bax, bunun özü bugün də davam edir. Nədə? Neçə dəfə cənab prezident Qarabağın azad edilmiş bölgələrinə səfər etdi. Bu, çox böyük əhəmiyyətə malikdir. Həm özü izah edir. Bu, onu göstərir ki, xalqın ürəyində də, elə ətrafdakılarda da, bizim dünyadakı dostlarımızda və düşmənlərimizdə də belə təsəvvür yaranır ki, Azərbaycan bu məsələni özü üçün bir dəfəlik həll edib. Prezidentin bu istiqamətdə belə dönməz şəkildə, bu adi səfər deyil. Bu, son dərəcə böyük ideoloji, diplomatik və son dərəcə özündə bütün dünya xalqlarına mesajlar gizlədən bir səfərdir. Yəni, o bayramın orada eləməsi sadəcə bayramın eləməsi deyil. Əlbəttə. Tamamilə geniş mənzərələrə, geniş diplomatik, siyasi müstəviyə bizi çıxaran bir məsələdir ki, biz yenə də qalib bir xalq kimi, bax, görürsünüz, cənab prezidentin sevincində də bir, elə bir özünə məxsus bir mədəniyyət var idi. Onun ailəsinin sevincində də. Yəni, bu deyim də elə belə sevinç deyildi. Bu, hər şeyi başa düşən, hər şeyi anlayan, hər şeyi düzüb biçən, gələcəyi 5 ildən sonra nə olacaq? İndi burada Ceyhun müəllim dedi, bugün gəlib görsünlər nə var? Bəli. Amma 5 ildən sonra nə olacaq? Bunu görən o qonşular, mən inanıram ki, özləri yazacaqlar ki, biz Azərbaycanda yaşamaq istəyirik. Özləri öz ərzələrində müraciət eləyəcəklər. Bir dənə belə bir şey quraq ki, hansı ermənilər müraciət eləyəcəklər 5 il ərzində Azərbaycan vətəndaşı olmağa keçməsinə, könüllü şəkildə. Və onu saysaq, biz görərik ki, bütün bu siyasət öz nəticəsini verir və verəcəkdir. Siz çox önəmli məqamların birinə toxundunuz, Kamal müəllim. Milli həmrəylik, milli birlik. Elə yenə də deyirik ki, bəli, bax, Şuşada həmin tonqalın qalanması məhz milli həmrəyliyimizin, milli birliyimizin simvolu idi. Və bu mövzu ilə bağlı cənab prezidentin çıxışı var, ona baxaq. Daha sonra studiyaya qayıdıb yenidən söhbətimizi davam etdirəcəyik. Buyurun. Düşmən Şuşanı erməniləşdirmək istəyirdi. Şuşadan Azərbaycan xalqının irsini silmək istəyirdi. Ancaq buna nail ola bilmədi. Bəli, Şuşa dağıntılara məruz qaldı. Şuşada tarixi abidələrimiz mənfur düşmən tərəfindən dağıdıldı. Ancaq Şuşa əyilmədi, sınmadı, öz ləyaqətini qorudu.
Azərbaycanın milli ruhunu qorudu. Və bugün Şuşada olarkən bir daha bunun canlı şahidi oluruq ki, Şuşa Azərbaycan xalqının ruhunu qoruya bildi və bizi gözləyirdi. Biz də gəlməliydik və gəlmişik. Ancaq gəlmək üçün güc toplamalıydıq. Gəlmək üçün hazırlıq işləri aparılmalıydı. Bütün istiqamətlər üzrə hazırlıq işləri aparılmalıydı və aparılırdı. Biz ölkəmizin inkişafını təmin etməliydik. Xalqımızın birliyini təmin etməliydik. Vətəndaş müharibəsindən çıxmış ölkə üçün, xalq üçün bu o qədər də asan məsələ deyil. Və son illər ərzində vətəndaş müharibəsindən sonra bugünə qədər ölkədə gedən proseslər xalqımızı birləşdirdi. Vahid ideya uğrunda, vahid amal uğrunda, torpaqlarımızın azad edilməsi amalı uğrunda xalqımızı birləşdirdi və bu milli birliyi, milli həmrəyliyi biz təmin edə bildik. Bu olmasaydı, bu qələbə də olmayacaqdı. Doğrudan da, həqiqətən söyləyiblər ki, bir lider xalqı məhv edə bilər, əksinə onu ucaldıda bilər. Və bugün biz sözün həqiqi mənasında ucalmış bir xalqı görürük. Bugün biz onun milli heysiyyatı ilə oynayan məlum bədxah dairələrin tamamilə məhv olduğunu görürük və Azərbaycan xalqı da haqlı olaraq bununla gürur duyur, sevinir. Və çox uzağa getmək lazım deyil, bəlkə də müqayisə bir qədər qüsurludur, amma yenə də hər şey müqayisədə ortaya çıxır. Bugün biz gəlin erməni xalqının düşdüyü rəzil duruma baxaq, Cavanşir müəllim. Azərbaycan xalqının sevincinə baxaq, fərəhinə baxaq, hansı hisslərlə yaşadığına baxaq. Bax, bu kontekstdən çıxış edərək mən istərdim bir qədər paralelliyi aparaq. Bir-birinə yaxın iki ölkənin xalqının düşdüyü duruma bir nəzər salaq. Əlbəttə, tarixi təcrübə də onu göstərir ki, birlik və həmrəylik çox böyük uğurların başlanıcıdır, əsasıdır. Bu, hətta siz dediyiniz kimi uzağa getmək lazımdır. Kiçik bir ailə modelindən tutmuş cəmiyyət, ölkə, xalq miqyasına qədər genişləndikcə, harada birlik varsa, həmrəylik varsa, qarşılıqlı dəstək varsa, orada uğur qaçılmazdır, orada uğur labüddür. Eyni şeyi biz öz təcrübəmizdə, nə qədər acı təcrübə olsa da, son 30 ilin təcrübəsində yaşadıq. 90-cı illərdə müstəqillik əldə olunması ilə ortaya çıxan eyfariya və bu eyfariya şəraitində milli birliyin nə olduğunu anlamayan qüvvələrin hərəsinin bir məqsədə xidmət etməsi, müxtəlif məqsədlər dalınca qaçması və nəticədə torpaqlarımızı itirməklə nəticələr. Bunun adısını yenə də Azərbaycan xalqı çəkdi. Bəli, əlbəttə, bir neçə şəxsin şəxsi ambisiyalar vücbatından və ən əsası həmrəyliyin, birliyin nə olduğunu, onun gücünü bilmədiyindən bütün xalq uzun illər ərzində əziyyət çəkməli oldu. Elə bu gün Ermənistanda yaşanan vəziyyət də siz dediyiniz kimi həmin eyni vəziyyətdir. 94-cü ildə Azərbaycanda ilk neft kontraktları imzalandı. İndi bu gündən baxanda bunu təsəvvür etmək çox çətindir. Müharibə yenicə dayanmış bir ərazidə dünyanın ən böyük şirkətləri gəlib sərmayə yatırmağa başladılar. Niyə? O zaman insanlar yatanda da duranda da Qarabağ dərdi ilə yatıb dururdular. Amma Heydər Əliyev bilirdi ki, bu münaqişəni həll etmək üçün, bu uduzulmuş müharibəni yenidən udmaq üçün və müstəqilliyi əbəd etmək üçün müstəqilliyimizi möhkəmləndirmək və onu möhkəmləndirmək üçün də atılmalı digər addımlar var. İqtisadi, siyasi, mədəni, hərbi gücümüzü artırmadan və o cümlədən bu mənəvi istiqamətdə aparılacaq işlər dedikdə milli həmrəyliyimizi, cəmiyyət daxili sabitliyimizi təmin etmədən biz bu qələbəni əldə edə bilməzdik. Və bütün bu 30 ilə yaxın keçən müddət də məhz buna sərf olundu. İqtisadiyyatımız dirçəldi, biz tənəzzüldə idik həmin illərdə. Tənəzzüldən, tənəzzülü dayandırıb inkişafa doğru irəlilədik. Və bu illər ərzində Azərbaycan post-sovet məkanında ən çox iqtisadi nöqtəyi nəzərdən inkişaf etmiş dövlətə çevrildi. Bunun zəminində biz hərbi gücümüzü dəfələrlə artıra bildik.
həm düşmənlərimizin, qonşuluqdakı düşmənlərimizin, həm dünya miqyasında onları dəstəkləyən qüvvələrin bütün cəhdlərinə baxmayaraq, ölkə rəhbərliyi, prezident ölkə daxilində, cəmiyyət daxilində sabitliyi və həmrəyliyi təmin edə bildi və nəhayət bütün bunların toplusu bizə bu qələbəni əldə etməyə imkan yaratdı. Biz artıq bu təcrübəni keçmişik və nəticəsindən də bugün zövq alırıq. Bugün torpaqlarımız azaddır, Azərbaycan bütövdür və artıq demək olar ki, heç kəs özünün, ailəsinin şəxsi dərdi hesab etdiyi Qarabağ problemini artıq bir kənara qoyub, ancaq bu müstəqilliyin, necə deyərlər, ilk həzzini ələyində almağa başlayırıq. Bizimlə yanaşı, Ermənistanda yaşayan insanlar 30 il ərzində aparılmış, tamamilə bizim apardığımız siyasətin əksini aparmış siyasətçilərin nəticəsində bugün elə bir vəziyyətə gəlib çatıb ki, ölkə hər an boşalmaq üzrədir. Əgər pandemiya məhdudiyyətləri olmasa, bugün Ermənistanda yəqin ki, orada yaşayan əhalinin 10-15% qala bilərdi. Bu məqlubiyyətlərdən də dərs çıxartmaq lazımdır. Eyni zamanda ermənilər bizim qalibiyyətimizdən də dərs çıxartmardılar. Bugün Ermənistanda baş verən hadisələr, özlərini müxalifət düşərgəsi və ya bloku adlandıran siyasi qüvvələr, onların öz xalqına təqdim etməyə bir milli ideyası yoxdur. Onlar qisasçılıqdan, güya Qarabağı yenidən işğal etməkdən başqa öz xalqlarına deyəcəyi bir söz yoxdur. Amma bizim deyəcəyimiz söz var idi. Biz öz ana torpaqlarımızı azad etməyi deyirdik. Biz xalqı, cəmiyyəti ona köçlüyürdük. Yəni onların hakimiyyətə gəlmək üçün istifadə etdiyi və edə biləcəyi yeganə mövzu və yaxud yeganə vasitə məhz Qarabağ problemi. Bəli, bu bəncə edəndə görürsünüz ki, Ermənistan cəmiyyətində siyasətlə məşğul olmaq istəyən adamların hakimiyyətə gəlmək üçün başqa bir argumenti yoxdur, başqa bir səbəbi yoxdur. Və bu cür argumentlərlə əlbəttə başqa ölkənin, qonşu ölkənin torpaqlarını işğal etmək həvəsi ilə və ya çağırışı ilə hakimiyyətə gəlmək mümkün deyil. Və ona görə də ölkənin çox böyük əksəriyyəti mövcud hakimiyyətdən razı olmasa da, amma heç kim hakimiyyəti dəyişməyə tələsmir və heç kim hakimiyyəti dəyişmək gücündə də deyil. Çünki hakimiyyətdə olanlar bir dərdin bir yarısıdır. Amma digər tərəfdə olanlar ondan daha böyük problem yaradır erməni xalqı üçün. Bütün bunlar ermənilər üçün tarixi dərs olmalıdır. Çünki onlar Cənubi Qafqazı yerləşdiyi zamandan bugünə qədər saxta, yalan, uydurmalar əsasında hər zaman özcə torpaqlarını işğal etmək arzusunda olublar və ediblər də zaman-zaman. Onlar artıq Qarabağı yenidən işğal etmək haqqında düşünməməlidirlər. Onlar İrəvanı nə cür əldə saxlamaq haqqında düşünməlidirlər. Zəngəzuru nə cür əldə saxlamaq haqqında düşünməlidirlər. Çünki heç kim bilməsə də onlar özləri də bilir və biz də çox gözəl bilirik ki, bu Azərbaycan torpaqlarıdır. Onlar bura qaçqın, köçkün kimi gəliblər və biz onları orada yerləşdirmişik. İndi bütün tarixi reallıqları nəzərə alaraq, biz o zaman İrəvan şəhəri və onun ətrafını ermənilərə dövlət yaratmaq üçün verdik. Amma dərhal bu güzəşdən sonra onlar yenə də Göyçəni və Zəngəzuru, arxasınca Zəngəzuru əlimizdən aldılar. Yəni iştah dişi altında. Bütün bu tarixi reallıqları Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti başa düşür və bağışlayır. Amma bugündən sonra nə olacaq? Gələcək nə olacaq? Bunu hər bir erməni siyasətçi düşünməlidir. Onların bu torpaqlarda, qədim Azərbaycan torpaqlarında qalıb yaşamaq və dövlət yaratmaq fikirləri var, yoxsa yox. İndi bugün Ermənistanda hakimiyyətə can atan siyasilər bu suala cavab verməlidir. Onların məqsədi nədir? Ermənistanı dövlət kimi qurmaq istəyirlər, yoxsa yox. Çünki elan olunduğu gündən bugünə qədər müstəqil Ermənistan dövləti hələ ki mövcud deyil. Və Ermənistanda olan bütün maddi, mənəvi neymətlər onların özünə məxsus deyil. Yəni, deyur müstəqildir, amma de facto müstəqil deyil. Cavanşin mənim çox maraqlı bir məsələyə toxunur. Ermənilərin bu saat nə cür özlərini aparmaları ilə bağlı, yəni siyasi qüvvələrinin filan. Mən elə düşünürəm ki, bugün artıq bizim ideoloji istiqamətdə əldə etdiklərimiz, yəni o Qarabağ, Qarabağı bütün dünyaya Azərbaycan torpağı kimi təqdim edib və
kabul ettirmemiz aslında gelecekte ermenilerin eğer revanşist planları olsa da onlar o planı hansısa öz torpaqlarının azad edilmesi üstünde qurabilmesinler ve qurabilmeyecekler. Onların o revanşist planları onların agresiyasını göstersin dünyaya. Başka ülkeye agresiyasını. Yani başka ülkenin torpağını, axı onlar indiyəcən demirdiler, mən Azərbaycan torpağını zəbt eləmişim. Onlar deyirlər ki, biz qaytarmışıq. Güya tarixi torpaqlar. Şuşa adı qoymaqla Şuşanı necə qaytarmaq olar? Bu gülməli bir şeydir. Gülməli əxlaq, gülməli məntiq, gülməli təqdimat. Ona görə də bizim bu ideologiyamızın ona görə doğru düzgün qurulub və düz istiqamətdə gedir ki, sabah ermənilərin hər hansı revanşist planları agresiya kimi qiymətləndirilsin. Bu təkcə biz tərəfdən yox. Aslında prezidentin məsələn o işğal azadılmış ərazilərə səfəri həm də bu məqsəddə. Dünya tərəfdən, dünyanın heç bir ölkəsində, heç bir yerində, hətta Ermənistanın özündə, o gün Ermənistan saytlarının birində bir qadının deməyi vardı ki, Şuşa Azərbaycan torpağıdır. Ona ətrafındakılar son dərəcə səmimi şəkildə təəccüb edirdilər. Deməli, o qədər məlumatsızdılar bunlarda. Deməli, ermənilərin yenidən hansısa iştaha düşməkləri agresiyadan başqa heç nə ilə qiymətləndirilməsi, heç nə ilə deyilməsin ki, bu agresiyadan başqa heç nə deyil. Heç nəyi azad etmirlər, heç nəyi köhnə şeyə qaytarmırlar. Vətənləri bura deyil, vətənləri Babilistandır, haradır, o tərəflərdən zaman-zaman gəliblər. İndi dünyanın tarixi elə gəlib çıxıb ki, Fransada, orada, burada bunların... Əslində, Kəman Hanım, sizə elə gəlmirmi ki, xalq bunu dərk eləyir, başa düşür, amma xalqı sakit oturmağa imkan verməyən müəyyən qüvvələr var, dairələr var. Mənə elə gəlir. Mənə elə gəlir ki, siyasi burada aranı qarışdıranlar, o dələduz, cənab prezident, çox dələduz siyasətçilər, dələduz tarixçilər, Ermənistan dələduz tarixçiləri. Hətta indi tarixçilər meydana çıxır ki, erməni əsirli. Onlar da öz tarixçilərinə lənət oxuyurlar ki, siz bu tarixi belə yazmısınız ki, bu millət elə bir tarix üzərində köklənib, tərbiyə alıb ki, onu indi dəyişdirmək çox asan məsələ deyil. Ona görə Azərbaycan ideologiyası təmkinlə, səbirlə, addım-addım, heç bir belə eyfariya şey olmadan, yavaş-yavaş öz hərəkəti ilə, Azərbaycan daxilində gördüyümüz işlərlə biz ermənilərin əsl tarixi qəbul eləməklərinə gətirib, çıxara bilərik. Başqa çıxış yolu qalmır. Kəman müəllim, siz dediyiniz kimi cənab prezidentin Zəngəzurun, Ervanın Azərbaycan torpağı olmasını tez-tez xatırlatması da elə bəs siz dediyiniz məqsədə xidmət edir. Yəni, bütün dünya bilməlidir ki, ermənilər Cənubi Qafqaza gələrkən Azərbaycan torpaqlarında yerləşdirilirlər. Həqiqət budur. İlk olaraq. Və oradan bir də baxın, bu Cənubi Qafqaz bölgəsində 50 milyona yaxın Azərbaycanlı yaşayır. Bir qismi müstəqil Azərbaycanda, bir qismi İranın tərkibində. Və bizim dünyanın qalan bütün ərazilərində, deyək ki, maksimum 10 milyon Azərbaycanlı ola bilər. İndi baxır ermənilərə, cəmi 2 milyon Cənubi Qafqazda yaşayır, amma 10 milyona yaxın dünyanın hər yerində yaşayır. Bu necə onların ana torpağı ola bilər ki, millətin 5-də 1-i ancaq burada yaşayır. Məşhur Rus marifçisi... Dünyada belə şey yoxdur. Məşhur Rus marifçisi Bestuzhev Marlinski yazırdı ki, Azərbaycan dili Qafqazda 19-cu əsrdə yaşayıb. Azərbaycan dili Qafqazda fransız dili Avropada olan kimidir. Bəli. Bəs onda erməni dili haradaydı, ermənilər haradaydı? Bu Azərbaycan dilində əgər Qafqazın müxtəlif xalqları danışırdılarsa, əgər bunların öz Sayatnovası əsərlərinin 80%-ni Azərbaycan dilində yazırdısa, əgər bunun Abuviyanı saymaq olar bu erməni yazıçılarının Azərbaycan dilində belə münasibət bəsləyirdisə, bəs o zaman bunların özləri niyə indi bu saat tamamilə başqa şəkildə təsəvvür edirlər? Erməni tarixçisi Filip Ekozyansın gətirdiyi statlara görə, gətirdiyi argumentə görə 18-ci əsrdə Cənubi Qafqazdakı ermənilərin danışdığı dilin 80%-i türk sözlərindən ibarət idi. Ümumiyyətlə, hətta müəyyən tarixi mənbələr var ki, erməni sözünün özü belə, yəni onlar tərəfindən götürülmədi. Yəni, onlar haylardır. Bir çox halda özləri niyə görə ermənilər kimi təqdim edirlər? Tamamilə düzdür. Onlar özlərinə hay deyirlər. Hay deyirlər, Ermənistana hayistan deyirlər. Əslində, erməni, arməni o tamamilə başqa bir şeydir. Ola bilər ki, məsələn, mən burada indi bir biraz belə fantazi səpkisində deyim ki, ola bilər ki, ermənilərlə haylar eyni anlayışda, eyni etnik icma deyirlər.
Ola bilər ki, onların qədim şeyləri erməni şeydi, qədim variantları. Müasir variantlarında bunlar hay kimi özlərini başa düşürlər. Mən sizə bir şey deyim. Məsələn, çox asanlıqla, bu biraz qəribə görünsə də ilk baxışda, bir əhrimən anlayışı var, əhrimən. Bəli. Hörmüz və əhrimən. Bu bəli. İki dualist dini şeydi, dualist dərkili dünyanın. Yəni, şər Allahı, xeyr Allahı. Xeyr və şər. Bu əhrimən, əhrimən erməni, əhrimən çox yaxındır bir-birinə. Çox ola bilər ki, onlara o ad qoyanda, onun elçiləri kimi nəzərdə tutulur. Bu hər şey ilk baxışda belə qəribə və gülməli, amma sonra deyəsək ki, niyə də belə olmaz? Əlifbalarını da, adlarını da, məkanlarını da faktiki olaraq uğurluyurlar. Ərmənə mənsub tayfalardır bunlar. Hər halda indi mən deyərim, Daşqaya rast gəlib. Yəni illərdir Azərbaycan xalqının türk dünyasına qarşı despotizm, mən deyərdim, vandallıq siyasəti yürüdən, terror siyasəti yürüdən ermənilər artıq bu gün özləri də görürlər ki, Azərbaycan Azərbaycan deyil. Və cənab prezident bugün Şuşada Cıdır düzündə qələbənin formulunu açıqladı. İstərdim Cəhəm mənim, bu məsələ ilə bağlı sizin fikirlərinizi eşidək. Cənab prezident faktiki olaraq bildirdi ki, bəli, qələbəni şərtləndirən ən mühüm amillərdən biri xalqın birliyidir. Daha sonra bildirdi ki, güclü dövlətdir. Daha sonra bildirdi ki, güclü ordudur. Və yürüdülən sistemli siyasət qarşıya qoyulan strateji vəzifələrdir. Bir mühüm məqama da toxundu. Biz bir qədər öncə Kamal müəllimin o məqamı təhlil etdik, amma istərdim daha ətraflı sizin fikirlərinizi eşitmək. Amma ona qədər cənab prezident həmin o məqamla bağlı gənclər siyasəti və bugün Azərbaycan gəncliyinin gücü ilə bağlı dövlət başçısının çıxışına baxaq, daha sonra studiyaya qayıdacaq. Oldu. Buyurun. Biz bu vəziyyətlə barışmadıq və mən deyirdim dəfələrlə, heç vaxt Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Və həm siyasi, iqtisadi, hərbi, mənəvi istiqamətlərdə, gənc nəslin tərbiyə edilməsi istiqamətində məqsəd yönlü siyasət aparılırdı. Və elə gənc nəsil yetişdi ki, canını fəda etdi torpaq uğrunda. Elə gənc nəsil yetişdi ki, öz qanı, canı bağasına torpağımızı düşməninin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edib, qəhrəmanlığı göstərib. Amma hər kəs bilməlidir. Əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borçluyuq. Bütün Azərbaycan xalqına borçluyuq. Bütün xalqımız bu qələbəni yaxınlaşdırırdı. Və bütün amillər birləşərək bu müharibəni nəticələrini şərtləndirdi. Bugün bizim müharibəmiz, 2-ci Qarabağ müharibəsi dünyanın aparıcı ölkələrinin hərbi məktəblərində öyrənilir. Biz 21-ci əsrin müharibəsini aparmışıq, düşməni məhv etmişik. Erməni ordusu yoxdur, biz onu məhv etmişik. Və bugün Novruz bayramını Cıdır düzündə qeyd edərkən qürur hissi ilə deyirəm, Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır. Bəli, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır. Ümumiyyətlə, Cəhəm müəllim, istərdim, bax, bu məqamı ayrıca olaraq toxuna. Bəli, cənab prezident qeyd etdi ki, məhz son 17 il ərzində yetişən gənc nəsil torpaqlarımızı işğaldan azad etdi. Amma dövlət başçısı niyə görə müntəzəm olaraq gənc nəsilin faktiki olaraq fəaliyyəti ilə bağlı çağırışlar edir, gənc nəslə mesajlar verir? Bax, bugün Qarabağ Azərbaycanın önəmli tərkib hissəsidir. Bugün Qarabağ Azərbaycana qovuşub. Amma bu qovuşmanı, bu birliyi, bu ərazi bütövlüyünü tam təmin etməyə gələcəkdə də eyni zamanda gənc nəsildən asılıdır. Onu qorumaq, bir daha belə bir bəlanın yaşanmaması üçün gənc nəslin üzərində çox böyük məsuliyyət düşür. Və düşünürük ki, cənab prezident bu sözlə eyni zamanda gələcəyə hesablanan çağırışlar etməklə möhkəm gənclik bazası formalaşdırmağa çalışır. Sizin fikirlərinizi eşidək. Bəli, tamamilə doğrudur. Burada bizim bu qələbəmizdə son 17 ildə həyata keçirilən müxtəlif sahələrdə siyasət çox böyük rol oynadı. Yəni, burada iqtisadiyyatın gücləndirilməsidir, siyasi müstəvidə atılan addımlardır və mən onu qeyd etmək istəyirəm ki, bəzən bəzi insanlar düşünür ki, biz sanki müharibə etdik silahla və qələbəni qazandıq. Bunun arxasında uzun illər cənab prezidentin
gergin əməyi və səyləri durur. Yəni, beynəlxalq müstəvidə adımların atılmasıdır. Müxtəlif konferanslarda Azərbaycan həqiqətlərinin təbliğidir. Ermənistanın işğalçı kimi tanıdılmasıdır. Digər bir vacib məqam isə sizin qeyd etdiyiniz kimi ölkəmizdə həyata keçirilən gənclər siyasətidir. Yəni, bu Ulu Öndərin dövründən bu istiqamətdə böyük işlərə başlanıldı və cənab prezident də bu siyasəti çox uğurla davam etdirdi. Yəni, bugün ölkəmizdə gənclərin milli mənəvi dəyərlərə sadiq yetişdirilməsi istiqamətində çox böyük işlər görüldü. Və burada bir məqamı da biz qeyd edək ki, indi biz müsəlman ölkəsiyik. Bütün müsəlman ölkələrində hər zaman gənclərdən xarici dairələr müxtəlif məqsədlərlə istifadəyə cəhdlər ediblər. Yəni, burada biz bunu yaxın şərqdə də görürük və digər ölkələrdə də görürük. Bir daha çox din faktorundan istifadə edirlər. Ən vacib faktorlardan biridir, indi bizim vaxtımız azdır, ona görə mən ona toxunmaq istəmirəm. Milli məsələni qabardıblar hər zaman, dini məsələni qabardıblar, məzhəblərə bölüblər, hətta eyni məzhəblər arasında bu konflikti yaratmağa çalışıblar, amma Azərbaycanda bu siyasət çox uğurla həyata keçirildi. Yəni, biz 90-cı illərin əvvəllərində sonraki dönəmdə də Azərbaycana dini müstəvidə çox ciddi hücumları görürdük. Yəni, müxtəlif zərərli ideologiyaların, təriqətlərin yayılması və bir də mən bunu belə bir tendensiya kimi mənəviyyatsızlaşdırmaq və bu istiqamətdə həyata keçirilən siyasət. Mən bunu açıq deyəcəm, bir neçə gün bundan əvvəl biz Bakının mərkəzində də bir belə miting kimi gördü və bunu da böyük bir hadisə kimi təqdim etməyə çalışdılar. Azərbaycanda bu müstəvidə heç bir problem yoxdur. Azərbaycanda ümumiyyətlə gender problemi də yoxdur, gənclərlə də bağlı gərəkən bütün adımları dövlət atır. Burada bizim özümüzün milli mənəvi dəyərlərimiz var, biz o dəyərləri qoruyuruq. Və cənab prezidentin də qeyd etdiyi kimi bu dəyərlər böyük rol oynadı. Erməni mətbuatı yazırdı ki, Şuşa azad olunarkən Azərbaycan əskərinə atəş açırdıq, qalxır dəyəqi yenidən hücum edirdi. Cənab prezident qeyd etdi, tapança ilə, yüngül silahlarla biz onu əldə etdi. Yəni, ölümün üstünə birbaşa getdik. Yəni, bu elə belə olmur ki, bu ölkədə davamlı olaraq həyata keçirilən o gənclərlə bağlı siyasətin nəticəsidir. Və digər bir mühüm məqam isə, bəli, onu siz çox xüsusi vurguladınız ki, yəni, bugündən sonra cənab prezident gənclərə mesaj verir ki, yəni, biz müəyyən bir misiyanı yerinə yetirmişik və bu misiyanı yerinə yetirir. Amma gənclər, bilin ki, müəyyən təhdidlər var. Yəni, siz gələcəyin liderlərsiniz, siz gələcəyin idarəçilərsiniz. Yəni, o mənada ki, ayrı-ayrı qurumlarda, ayrı-ayrı sahələrdə çalışacaqsınız və müəyyən bir qurumlara rəhbər edəcəksiniz. Bizim hərbi sistemdə və digər təhlükəsiz sahəsində bu baxımdan gənclərimizin, yəni o iki istiqamətdə bir həm o dəyərlərə sadiq olması, yəni bu davamlı olaraq vurgulanır ki, yəni biz bugündən sonra da, indi son 200 il tarixdə bizim torpaq qaytardığımız yəni hadisələrdən biridir. Amma bu günə kimi biz əvvəlki dövrlərdə ancaq itirmişik. Bu qədər böyük həcmdə olmayıb. Bəli, olmayıbdır və eyni zamanda da biz təhcə Ermənistanla müharibə aparmırdıq. Bugün də təhcə Ermənistanla mübarizə aparmırıq. Yəni, bunun arxasında böyük güclər var, bunun arxasında havadarlar var. Amma buna baxmayaraq, yəni cənab prezidentin rəhbərliyi ilə Azərbaycan bu qələbəni təmin etdi və bugündən sonra da bu qələbə hər zaman olacaq və hər zaman Şuşa Azərbaycan şəhəri olacaq. Amma eyni zamanda gənclərimiz də daim üzərlərində işləməlidirlər, savadlı olmalıdırlar, dəyərlərimizə sahib çıxmalıdırlar. Hər zaman biz bu düşmənin təxribatına hazır olmalı. Çünki bu proses bu və ya digər formada müəyyən cəhdlər olacaq. Burada qeyd olunur revanşist bəyanatla. Mən qısa şəkildə o bir məsələdə toxunmaq istəyirəm. Burada bayaq Cavanşir Məmkanı mənim o məsələyə toxundu. Həqiqətən bu xalqın ideologiyası yoxdur. Bunun ideologiyası nədir? Öldürmək, asmaq, kəsmək, öldürmək. Bu xalqın bütün bəli, o qəhrəman hesab etdiyi şəxslər hamısı quldurlardır. Kimə heykəl qoyurlar? Görməm, o da yenə də liderdən qaynaqlanır. Xalqın başbəlindən qaynaqlanır. Onun müəyyən etdiyi strateji kursdan qaynaqlanır. Bir mənalı və burada bir məsələdir. Cənab prezident onu Şuşada səfərində də qeyd etdi. Yəni, bizim əskərlərimizin, bizim xalqımızın dəyərləri var. O dəyərləri nədir? İnsanpərvərli. Biz heç vaxt mülki əhaliyə atəş açmadıq. Mülki əhaliyə qarşı soyqırım törətmədik. Əksin onları himayə etdi, amma sərhəddə Ermənistan öz vətəndaşına sahib çıxmadı. Amma Ermənistanda biz nə gördük? Xocalı,
vertolyotun vurulması, daşbaşı, daşaltı, nə qədər Azərbaycan xalqının başına bunlar faciə gətirib. O millətin ideologiyası budur, amma bizdə nədir? Biz yüksək bəşəri dəyərləri təbliğ etmişik və qorumuşuq. Və bunu təkcə Azərbaycan daxilində etmərik. Dünyada edirik və dünyada təbliğ edirik. Qlobal forumlar, Azərbaycanda keçirilən tədbirlər, Azərbaycanın multikulturalizm mərkəzi olması çox məsələlərə biz toxuna bilərik. Və bu baxımdan Azərbaycanla Ermənistan ümumiyyətlə müqayisə etmək olmaz. Əlbəttə. Və bu ideologiyanın rolu bu qələbədə çox böyükdür. Təşəkkür edirəm. Minnətdaram, hörmətli qonaqlar. Kamil, əlavəniz var məsələ ilə bağlı. Çox doğru məsələyə toxundu Ceyhun müəllim. Söhbət ondan gedir ki, bizim prezidentimiz həmişə öz çıxışlarında multikulturalizm problemini, Azərbaycanın multikulturalizm mərkəzi olmasını qeyd edir və dövlət siyasətimizin bir istiqaməti kimi onu dəyərləndirir. Həqiqətən də belədir. Həqiqətən də bu müharibədə bizim gənclərimiz son dərəcə yekdil şəkildə müxtəlif Azərbaycan millətlərinə mənsub olan bax bu sayğıdəyərlik, bu yüksək mədəni göstəricilərə malik olmaqla bu müharibədə iştirak etdilər və biz onların hamısına, bütün gənclərimizə minnətdarıq. Həqiqətən də cənab prezident dedi ki, bu gənclər onun zamanında formalaşmış gənclərdir. Bunun böyük əhəmiyyəti var və mən də onu şahidiyəm ki, həmən gənclərin müharibədə olanları da, müharibədə olmayanları da, arxa cəbhədə olanları da bugün Azərbaycan prezidentini özünün idealı kimi görür. Bu çox vacib məsələdir. Elə bunun özü xalqın həmrəliyinin ən birinci addımıdır. Çox önəmli tarixi bir səfərə şahidlik etdik və əlbəttə ki, tam fərqli bir Novruz bayramını qeyd edirik. Və əlbəttə ki, bugün Cıdır düzündə yandırılan o tonqal Azərbaycan xalqını bir daha ucaltdı. Azərbaycan xalqının mənəviyyatını, Azərbaycan xalqının özünü, dərkini, vətən sevgisini dünyaya nümayiş etdirdi. Və məhz buna görə də təşəkkür, cənab prezident. Təşəkkür, Azərbaycan əsgəri. Minnətdaram, studiyaya gəldiniz. Suallarımızı cavablandırırız. Əsas məsələ talk show-suna baxdınız. Görüşmək ümidi ilə bayramınız mübarək.